Rusya ordusunun Ukrayna'nın Dnepr şəhərində həyata keçirdiyi növbəti 20 yaslı raket hücumu nəticəsində 5 nəfər ölüb 40-a yaxın yaralı var. Kanal 10 TV reporta istinadən xəbər verir ki, Dnepr'de çox mərtəbəli binaya düşən raket nəticəsində 39 yaralının olduğu məlumdur. Onlardan 7-si uşaqdır. Bununla yanaşı, ərazidə 15 avtomobil yanıb, onlarla mənzilə ciddi ziyan dəyib. Hadisə yerinə 230-dan çox xilas edici və 67 texnika cəlb olunub. Kanal 10 TV.